Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Bakıda aptekdə ölüm hadisəsi olub. Lentaza xəbər verir ki, hadisə Nizami rayonunda metronun NFC-lər əstansiyası yaxınlığındakı apteklərdən birində qeydə alınıb. Parklanma nəzarətçisi işləyən 43 yaşlı Mirağa Mirəlioğlu Mehdiyevin qəfil halı pisləşib. O, dərman almaq üçün aptekə daxil olub. Lakin M. Mehdiyev burada keçinib. Onun xəstəlikdən öldüyü ehtimal edilir.